Hoş gördüğünüz izleyiciler, 24 dakikalık programımızda yine de sizinleyik. Azerbaycan koronavirusla mübarizeye ne derecede hazırlıklıdır? Dövlət olarak da, millet olarak da, tabii ki ictimai sektor olarak da koronavirusla mübarizeni hansı səviyyədə keçiririk və hal-hazırda ölkədə durum necədir? Ümumiyyətlə, dövlətin bu sayda attığı addımlar qənaət bəxşdirmi? Bütün bu suallara cavab verməkdən ötürü tanınmış ekspert Nəsim Məmmədini bugünkü verilişimizə dəvət etmişik. Nəsim bəy, xoş gördük. Çox sağ olun, Rüfət bəy. Mən də sizə təşəkkür edirəm dəvətə görə və fürsətdən istifadə edib Novruz bayramı münasibəti ilə istərdim ki, sizi və bizim xalqımızı təbrik edim. Doğrudan da bu Novruz cəmiyyətimiz üçün, belə deyək, Novruz ovqatında gəlmir. Çox təəssüflər olsun ki, həm neftin qiymətindəki aşağı düşmələr ölkədə bir sosial böhranın gələcək siqnalını verir. Eyni zamanda koronavirusla bağlı yaranmış vəziyyət, həmçinin ölkədə hüquq və azadlıqlarla bağlı durum elədi ki, əhalimizin sosial-iqtisadi durumu elədi ki, bu bayram ovqatı yaratmır. Amma buna baxmayaraq, əsrlər boyu xalqımız bu bayramı keçirib və bir daha bayramı təbrik edirəm. Yəni, çox təşəkkürlər, Nəsim bəy. Əslində, bayram ovqatı olmasa da, biz istəmirik ki, millətimiz pesimist əhval-ruhiyyədə bayrama daxil olsun, amma görə biləcəyimiz, görülməli olan işləri istər millət olaraq, istər dövlət olaraq Kanal 13 fəaliyyət göstərir. 24 dəqiqəlik proqramımız bayram günlərində də sizinlə olacaq. Biz çalışacaq ki, ən deməli, optimal informasiyaları sizə təqdim edək. Əgər Nəsim bəy, sizə, yəqin sizə də maraq olar, son günlər koronavirusla bağlı ölkədəki durum dövlətin, xüsusilə Nazirlər Kabinetinin koronavirusla bağlı, o karantin tədbirləri ilə bağlı kiçik bir sujetimiz var, onu izləyək, sonra söhbətimizə keçək. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə bütün səviyyələrdə hərəkətin məhdudlaşdırılması və sosial təcridin gücləndirilməsi tədbirləri davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda bu məqsədlə martın 19-u gecə saat 12-dən etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyat olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonunun buraxılması martın 29-una dək dayandırıldığı bildirilib. Belə ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olan sərnişin daşıma nəqliyyat vasitələrinin ölkənin başqa şəhər və rayonlarından Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna sərnişin daşımaları qadağan olunub. Yalnız Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş-çıxışına icazə verilir. Sumqayıt və Abşeron istisna olmaqla ölkənin bütün şəhər və rayonlarında qatar vasitəsilə də Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonuna sərnişin daşınması dayandırılır. Ölkə ərazisindəki havalimanlarından Bakıya sərnişin daşınmasına da fasilə veriləcəyi bildirilib. Ticarət əlaqələrinin saxlanması, ərzaq və başqa gündəlik tələbat mallarına ehtiyac təmin etmək məqsədi ilə bütün nəqliyyat vasitələri ilə yük daşımalarının sərbəst olduğu açıqlanıb. Qeyd edək ki, xüsusi buraxılış rejimi qaydalarını pozan şəxslər haqqında isə hüquqi məsuliyyət tədbirləri tətbiq olunacağı bildirilib. Əziz izləyicilər, davam edirik. Qonağımız ekspert Nəsim Məmmədlidir. Nəsim bəy, koronavirus artıq dünyada yalnız İran, Çin və İtaliyada pandemiya vəziyyətində deyil. Artıq dünyanı pandemiya caynağına almaqdadır. Və təbii ki, bu ölkəmizdən də yan keçmədi. Mən dünyadakı durumla bağlı çox geniş izahat vermək istəmirəm. Çox dəhşətli bir durumdur. Hətta dünən UEFA 2020-nin təxirə salınması bu durumun hələ də davam edəcəyini və təbii ki, 3 oyunda Bakıda keçirəcəkdi. Bu, hələ də bu problemin davam edəcəyini göstərir. Bu təhlükənin hələ də soğuşmadığını göstərir. Sizcə bundan ötürü nə etmək lazımdır? Son günlər sizin də maraqlı bir çağrışınız var idi əhaliyə. Toy məclislərinin keçirilməsi ilə bağlı. Mən çox maraqlı oldu mənə ki, həm dövlət bunda müəyyən tədbirlər görməlidir, həm də vətəndaş təşəbbüsləri çox önəmlidir. Dövlətin bununla bağlı tədbirlərini sizin dilinizdən eşidək, dəyərləndirək. Əvvəla tamamilə haqlısınız. İkinci Dünya Müharibəsindən sonra mən deyərdim ki, bəşəriyyətin üz-üzə qaldığı ən ciddi təhlükələrdən biri ilə üz-üzəyik. Bu virus artıq 160-dan çox ölkədə yayılıb.
Bunun artıq mərkəzi Avropaya taşınmaqdadır. Heç təsadüfi deyil ki, Avropa ölkələri artıq indiyə qədər analog olmayan bir fövqəladə səfərbərlik halındadır. Elə adi bir faktı sadalayaq ki, təkcə İtaliya koronavirusla mübarizə və eyni zamanda iqtisadiyyatın çökməməsi üçün 350 milyard vəsait ayırıb. Fransa 300 milyard vəsait ayırıb, Almanya haradasa 614 milyard açıq kredit xətti elan edibdir ki. Amerika Federal bu artıq rezerv fondu da. Trilyonlarla vəsait demək olar ki, bu istiqamətə səfərbər edilib. Əlbəttə, bu dünya üçün böyük bir təhlükədir. Azərbaycan hökuməti əlbəttə bu istiqamətdə müəyyən addımlar atır. Nazirlər Kabineti yanında operativ qərargahın iclaslarının, onun tövsiyələrin hər gün izləyirik, baxırıq. Mən birbaşa bu sahə üzrə mütəxəssis olmasam da, əlbəttə, cəmiyyətin öyrənilməsində iştirak edən fərdlərdən biri kimi istərdim, əlbəttə, müəyyən fikirlərimizi cəmiyyətlə bölüşək. Dövlətin apardığı tədbirlər mənim qənaətimcə hələ tam yüksək səviyyədə qənaət bəxş saymaq olmaz. Bu hansı baxımdan, bunu istəyirəm ifadə edim. Biz, bilirsiniz, ölkə konstitusiyasının 112-ci maddəsində ölkə prezidentinin fövqəladə vəziyyət elan etmə səlahiyyəti var. Əlbəttə, çox yaxşı olardı ki, bütün məsələlərlə bağlı ayrıca müzakirə edib qərar qəbul etməkdənsə, ölkədə konstitusiyanın 112-ci maddəsi rəhbər tutularaq fövqəladə vəziyyət elan edilməsi doğru olardı. Çünki elə əslində baxsaq, bizim bu Nazirlər Kabinetindəki operativ qərargahın irəli sürdüyü tədbirlərin bir çox hissəsi məhz həmin o fövqəladə vəziyyət haqqında qanunun 8-ci maddəsinə, bəli, o 8-ci maddənin içərisinə daxil olur. Mitinqlərin qadağan edilməsidir, küçə yürüyüşlərin, piketlərin, mərasimlərin, ayrı-ayrı tədbirlərin, idman yarışlarının və s. Əslində, belə deyək, bu fövqəladə hallar vəziyyəti elan edilsə, dövlət üçün də daha asan olar. Vətəndaş üçün də bu məsuliyyətin çərçivəsin sərhədlərin müəyyənləşdirər. Amma hansı fəsadlar ola bilər, Nəsim bəy? Məsələn, fövqəladə vəziyyətin elan olunmasının dövlət niyə etmir? Məsələn, bu sual yarana bilər izləyicilər üçün də. Azərbaycan dövlətinin yanaşması bu məsələdə bir mənalı şəkildə aydın deyil, açığı deyək. Yəni, burada təhlükəli bir şey ola bilməz. Bu, müharibə vəziyyəti deyil, faktiki olaraq bir epidemiyadan söhbət gedir. Dünya bu pandemiya elan edilib, artıq ABŞ kimi dövlətlərdə edilibdirsə, eyni zamanda Çin kimi böyük bir dövlətlərdə edilibdirsə, İtaliyada. Azərbaycan hökuməti bundan çəkinməməlidir. Əksinə, bu qanunvericiliklə bir çox addımları, necə deyək, tənzimləmək imkanı yaradar. Xüsusilə də siz diqqət etdinizsə, Nazirlər Kabinetinin sonuncu qərarında çox ictimaiyyət üçün biraz da narahatlıq doğuran bir məqam mənim diqqətimi çəkdi. Rayon seriyalı maşınların Bakıya girişi mart ayının 19-dan 29-una qədər 10 gün müddətində məhdudlaşdırılır. Bu əslində bu qərarı anlamaq çox çətindir. Azərbaycanda mövcud olan maşınların 80%-nin seriyası Bakı seriyasıdır. Bakı 10-du, 90-du ya 99-du. Belə olan təqdirdə bu 20% maşınların Bakıya girişinə qadağanın qoyulması sanki bir hardasa bir hesabat xarakterli. Yəni kiməsə göstərmədi ki, biz bu addımı da atdıq. Aynen. Yəni axı virusun yayılması indi Bakı maşınlarında yayılmayacaq, rayon maşınlarında yayılacaq. Yəni biraz bu necə olar? Belə absurd. Bu çox qeyri-peşəkar bir yanaşmadır əlbəttə. Bu ayrı seçkilikdir. Bu baxımdan hesab edirəm ki, Nazirlər Kabineti bu tip qərarlarında yanlışlığa yol verməsin deyə bunun qanunu bazası olmalıdır. Sabahları siz rayon nömrəli maşınla Bakıya gələndə sizin saxlanılmanızın qanun əsası olmalıdır. Bu qanun əsası deyil. Hansısa bir normativ sənəd axı onu tənzimləyə bilməz. Çox haqlısınız Nəsim bəy. Bir də orada absurd görünən o ictimai iaşə müəssisələrinin 9-dan sonra fəaliyyət göstərməməsidir. Çox doğrudur. Onu təbii ki, əgər virus varsa, virus əsasən insanların daha çox olduğu gündüz saatlarında tüyan edir, elə deyilmi? Bu da nədən irəli gəldi, biraz anlaşılmaz oldu. Tamamilə haqlısınız. Bu qərarlara baxanda sanki burada bir məhdudiyyət gətirilir, amma bir qorxaraq məhdudiyyət gətirilir. Amma bunun ən yaxşı yolu budur ki, ölkə prezidenti bu səlahiyyətindən istifadə edərək fövqəladə vəziyyət elan edir, hər kəs də bunun qaydalarına uyur.
Çünkü bu bilirsiniz, bu virüs belə bir şey deyil ki, burada hansısa bir iqtidar müxalifət münasibəti olsun, kimsə bundan narahatçılıq keçirsin, onu özünə qarşı hesab etsin. Əslində bu tip pandemiyaların yayılması cəmiyyətləri birləşdirir, parçalamır. Bu hamı üçün gələn, illikcə gələn bir problemdir də. Bu sizi, məni tutub hansısa bir məmuru tutmayacaq. Şübhəsiz. Ona görə burada bir ailə seçkiliyi yoxdur. Hökumət bu addımı atması ilə bağlı, əgər bir psixoloji problem varsa, bunu mütləq keçməlidir. Biz cəmiyyət olaraq bunu ona dəstək verməyə hazırıq ki, bu addımın atılması bütövlükdə cəmiyyəti bu təhlükədən xilas edə bilər. Rüfət bəy, mən açıq deyim sizə. İndi əlbəttə gələcək o ictimaiyyət nümayəndələrinin yanaşmasına. Bizim Azərbaycan cəmiyyəti faktiki olaraq o virusa yoluxsa belə insanların çoxu səhiyyə orqanlarına müraciət etməyə çəkinir. Ən dəhşətli nüans budur. Mən özüm şəxsən birbaşa bununla bağlı söhbət aparmışam Bakı sakinləri arasındakı. Sizdə belə bir virusun aşkarlanması, əlamətləri olsa həkimə müraciət edərmisiniz? Bunlar etməyə çəkinirlər. Çünki səhiyyə orqanlarına güvən yoxdur. Azərbaycan səhiyyəsi hələ dünyanın o tamamilə düz vaxtında insanların ölümü ilə nəticələnən nə qədər məsələlər çıxdı ortaya. O baxımdan vətəndaşlarımızın səhiyyə güvənməməsi, özünün xəstəliyini gizlətməsi sindromu yaşana bilər. Nəsim bəy, sözün qüvvəti olaraq ekspertlərin nöqtəyi nəzəri budur ki, səhiyyə sistemi güclü olan ölkələrdə ən az xəsarətlə çıxılacaq, ən az itki ilə çıxılacaq. Ortada bir Almanya təcrübəsi var. Almanya tutulanların faizinə görə İtaliyadan qat-qat yaxşı çıxıb bu durumdan, yəni bugünə qədər olan. İtalyanlarla bağlı belə bir araşdırma aparanlar, yəni həkimlərlə münasibətimiz oldu. İtalyanların xüsusiyyəti bəlkə də bizim zolaqda yaşadıqlarına görədir. Bizim paralelə uyğundur da, hər halda bizim zolaq sayılır. Onların da həkimə müraciət etmə lüksları yoxdur. Sevmirlər çox. Amma Almanlar elə deyil. Məsələn, Skandinaviya ölkələrində elə deyil təbii ki. Bax, burada ən təhlükəli nüans bizim səhiyyə sisteminə olan inamsızlığı əhalinin bir də bu təhlükəni daha da genişləndirə bilər. Çox razıyam sizdən. Tamamilə doğrudur. Bunun yayılması üçün dövlətin gördüyü tədbirlərlə yanaşı tamamilə haqlı qeyd etdiniz. Hər bir vətəndaş özü bu təhlükəni önləmək üçün addım atmalıdır. Bu istər fərdi qaydada olsun, istər müəyyən o kütləvi fəaliyyətə zamanı olsun. Bu məsələyə qeyri-ciddi yanaşmaq olmaz. Burada məni tutmayacaq deyə bir anlayış yoxdur. Orqanizmlər düzdür, fərdidir. Bu ölüm hallarının da dinamikasına baxanda məlum olur ki, bu daha çox xəstə orqanizmlərdə daha tez özünün təsirini göstərir. Amma bu demək deyil ki, biz tamamilə arxalanlaşmalıyıq. O virusu ola bilsin, yayıcısı ola bilər bir insan. Özünə heç nə olmaz, amma bir başqası, qohum-əqrabası, ailə üzvü, kimsə bundan həyatını itirə bilər. Bu baxımdan əlbəttə müəyyən addımlar atılmalıdır. Xüsusilə mən çox doğru qeyd edirsiniz. Toylarla bağlı bir məsələni qeyd etmişdim. Bilirsiniz, bu toy xalqımızın bir adətidir. Bu hər bir zaman keçirilir və bundan sonra nə qədər ölkəmiz, insanlarımız mövcuddur. Hər zaman olacaqdır və olması da vacib bir məsələdir. Amma indiki durumun nə qədər davam edəcəyini biz bilmirik. Geri şeydən geri müəyyən deyil. Bilmədiyimizə görə bu toyların tamamilə qadağan edilməsi əlbəttə çox qəbul edilməz bir yanaşmadır. İndi insanlar var ki, ailə qurmaq istəyir, özünün müəyyən planları var, o planlarına mani olmaq olmaz. Ona görə bu məsələdə məncə çox ciddi şəkildə bir nizamlanma gətirilməlidir. Toylar edilməlidir. Məsələn, elə insanlar var ki, bunu açıq qeyd eləyək də, məsələn, öz toyuna bir 100 nəfər, 150 nəfər dəvət eləyə bilir, öz yaxın çevrəsidir. Bu müddət ərzində bundan narahat olmaq lazım deyil. O toylara, dəvətlərə onlayn qaydada vəsait ödəyək, bank hesablarına pul ödəyək. Maraldır. Yəni, təkliflərdən biridir. Yəni, dəyərləndirmək olar. Yəni, biz bunu indi heç dövlətin üzərinə qoymayaq. Biz vətəndaş olaraq, məsələn, biri övladına toy edir və biz dəvət olunmuş oğra. Vaxtı ilə onun özümüzün, övladımızın toyuna dəvət etmişik. Məsələn, belə bir ənənəmiz var, qohum-əqrabadır. Bunlar bank hesabına pul köçürə bilər. Heç o şadlıq evinə getmədən. Sonra bu virus bitəndən sonra, bu mərhələ qutarından sonra... O ritualar olmadan da. Bəli, yəni o toylar edilər,
qohum-əqraba ilə ev şəraitində və yaxud da ki, çox kiçik, məsələn, restoranlarda yeyib içmək olmadan, məhdud sayda yeyib içmək təşkil etmədən, sadəcə o görüntülər ki var, onlar oynasınlar, şənlənsinlər, bitsin. Yəni, hər halda 30-40 nəfəri yoxlayıb toyda onların iştirakində şərait yaratmaq 300-400 nəfərdən daha rahatdır, şübhəsiz. Bəli, o baxımdan açığı da, yəni indi toylarla bağlı bunu tamamilə dayandıraq. Özü də yeri gəlmişkən, mən toylarla bağlı biz mütləq Azərbaycan cəmiyyəti bundan çox narazıdır. Mən yazdığım statusun altında özüm şərhlərə baxdım. 300-ə yaxın insan o barədə, üzr istəyirəm, daha 600-ə yaxın, orada iki istiqamətdə yazmışdım müzakirə üçün. Bu məsələdə aktiv mövqe bildirdilər və mütləq əksəriyyət o fikirdədir ki, doğrudan da toylarda ciddi israfçılıq var. Yəni 300, 400, 500 adam gəlir o toylara, toyda yığılan vəsaitlərin, məsələn, ortabab toylarda 20-50 min arasında vəsait toplanır. İnsanlar gəlir, bunun 60%-i şadlıq evinə verir. Bəli, yalnız şadlıq evlər. Yəni bu gənc cütlüyün özünün gələcək həyatın qurması üçün biz elə bir norma müəyyənləşdirə bilərik ki, yəni biz şuurlu insanlarıq. Bəlkə də bu koronavirus dönəmi bir də ənənələrimizə baxış üçün bizə fürsət yaradır. Baxma, mən onu demək istəyirəm ki, biz bunu elə yarada bilərik ki, o vəsaitlər, onsuz da qohum-əqraba bunu toplayır da. Yəni 100 nəfərdən artıq olmamaq şərti ilə insanları dəvət edirsən. Bu toplanmış vəsaitlə bu gənc cütlük özü üçün müəyyən bir ehtiyat toplaya bilir, gələcək həyatını qura bilir. Mən şadlıq evləri ilə bağlı isə, əlbəttə onların da çoxsaylı insanlar işləyir orada, orada vəsaitlər gəlir, dövr eləyir, iqtisadiyyatımıza tövbə verir. O baxımdan onlara da dövlət tərəfindən müəyyən güzəşlərin edilməsi, vergi güzəşlərinin tətbiqi. Eyni zamanda orada yeni bir sistemin formalaşması önəmlidir. İndi şadlıq evləri də aylarla bağlı qala bilməz ki. Yəni orada müəyyənləşdirmək olar ki, məsələn, sistem hər iki tərəfli olmalıdır. Bəli, yəni həm onlara problem olmasın, da indi onlar bir toydan 20 min, 30 min, 50 min pul götürməsinlər, götürsünlər 5 min o icarə haqqı olaraq. Bir o qədər məsələn işçilər olmasın bu keçid dönəmində. Toylarda da bir 30 nəfər, 40 nəfər yeyib içmək olmadan gəlsin, şənlənsin, oynasın, o ritualları həyata keçirsin, bitsin bu toylar. Nəsim bəy, bizim kanal 13 olaraq artıq 5 günlə yaxındır ki, belə bir internet sorğusu keçirmişik. Koronavirus təhlükəsi həqiqətən sizi narahat edirmi? Hər halda hər gün bu narahatçılıq artmaqdadır. Amma təsəvvür edin, 5 gün ərzində bu internet sorğusu bugünə qədər davam edib və sizcə Azərbaycan xəstəliklə mübarizəyə hazırdırmı? Məncə, bizə daha çox önəmli olan bu məsələdir. Bəli, çox ciddi təhlükədir, 14%. Xeyr, daha çox şov yoxşuyur. 13% bu da insanların düşüncəsindədir. Bəli, təhlükə var, Azərbaycanda ciddi təhlükəsizlik işləri görülür. 8% təhlükə var, amma Azərbaycanda heç bir gerçək iş görülmür. Yəni, 54% insanların narazılığı var. Məni maraqlandırmır, koronavirus gündəlik çörək dərdi çəkirəm. Təbii ki, 11% də buna cavab verib, amma məsələ budur ki, koronavirus gündəlik çörəkdən də insanları qoyur. Məsələn, siz neftə işarə etdiniz, neftin qiymətinin düşməsində dünya ifliz vəziyyətdədir, bir mənalı şəkildə koronavirus təsirlidir. Yəni, insanları... Bugün 27 dollara düşüb. Bəli, bəli, 27 dollara düşüb. Sizcə bu nə qədər realdır? Məsələn, insanların 54%-i Azərbaycanda heç bir gerçək iş görülmür deyə fikir bildirirlər. Əslində burada ən böyük təqsir hökumətindir. Azərbaycan hökumətinə vətəndaşlar güvənmir. Yəni, bunun həqiqəti dediyinə əmin deyil. Ona görə mən təklif edirəm ki, Azərbaycandakı bu operativ qərargahın tərkibinə mütləq bir neçə nəfər ictimaiyyət nümayəndəsi, tanınmış, nüfuzu olan, cəmiyyətin etimad göstərdiyi şəxslərdən daxil edilməlidir. Yəni, cəmiyyətdə həmin şəxslər vasitəsilə çıxmalıdır ki, elan etsin, o adamlara güvənsin cəmiyyət. Nəsim bəy, yeri gəlmişkən çox maraqlı bir nüans var burada. Bəzi ekspertlərin fikri də əlbəttə, mən də razılaşmıram, amma hər halda üzərində dayanmalı fikirdir. Qeyd edirlər ki, koronavirusun əsasən siyasi güclərin iqtisadi savaşı öz xeyirlərinə dəyişməsi üçün ortaya atılmış bir proqramdır. Azərbaycana qarşı bu cür siyasi koronavirus təhlükəsi varmı sizcə? Nə dərəcədə bundan sığortalıyıq? Yəni, böyük güclər bu prosesdə bizdən hansı halda istifadə edə bilər? Yəni, bu, əgər fakt ortaya çıxarsa, mən ki, bunu istisna edirəm, burada dövlət, millət konteksində bunu necə dəyərləndirə bilərik sizcə?
Əvvəl onu qeyd edim ki, bu tip məsələlərdə həmişə belə fikirdə olanlar olur ki, bunu hansısa bir kompletiyor kimi təqdim etsinlər, bunun arxasında hansısa güclərin olduğunu və s. Mən belə hesab etmirəm. Bu viruslar çox uzun illərdir mövcuddur. Düzdür, mən bu barədə mütəxəssis deyiləm, amma çox yaxşı mütəxəssislərin fikrini dinləmişəm. Yəni, bu tip virusların tarixi çox qədimdir. Bunlar heyvanlardan insanlara keçir, yaşayır, formasını dəyişir. Ona görə bu cür fikirlərə gəlmək əlbəttə indi hər kəsin öz işidir. Şəxsən mən o qənaətdə deyil. Əslində fikirlərdən bir də bu idi ki, Wuhan'dakı Çinin ordusuna məxsus olan laboratoriyadan sızıntı məsələsi də var. Əgər o sızıntı olubsa, sızma olubsa, o da birbaşa Çin məsuliyyət daşır bununla bağlı. Sonra İrana keçib, ondan sonra yayılır. Yəni belə bir fikirlər də var təbii ki. Azərbaycan iqtisadiyyatında bunun təsirləri, biz çox ciddi şəkildə bunun mənfi təsirlərini görəcəyik. Çünki Azərbaycan iqtisadiyyatı faktiki olaraq neftdən asılı, eyni zamanda mərkəzləşmiş, dövlət hakimiyyətinin mərkəzləşmiş bir iqtisadiyyatı. Faktiki təkməsulu ölkəlikdə. Və bu baxımdan çox təhlükəli olacaq. Ölkəyə məhsul gətirən ayrı-ayrı subyektlər var, bunlar monopoliyadadır. Eyni zamanda ölkə iqtisadiyyatının şaxələnməməsi, ölkədə azad bazar münasibətlərinin yaranmaması. Bunlar hamısı onu göstərir ki, bizim ölkəmiz bu təhlükədən ən ciddi zədə ala bilər. Yəni, bir bu, də səhiyyə sektorunu nəzər alsın. Üstəgəl tamamilə doğrudur. Səhiyyənin özündəki yaranmış vəziyyət və bütövlükdə elə dövlətin özünün idarə etmə sisteminin səmərəli olmaması ilə bağlı da çox ciddi əndişələr var, narahatçılıqlar var. O baxımdan mən hesab edirəm ki, biz vətəndaşlar olaraq, cəmiyyət olaraq dövlətə bu istiqamətdə çox da o yükün yüklənməsinin ondan hansısa addımları gözləməməliyik. Özümüz də təşəbbüskar olmalıyıq. Güvən olsa məncə millət edir. Bu problemi həll edək. Mən onu elə belə əbəs yerə demirəm. Azərbaycanda, baxın, 12 ay demək olar ki, hər əlinə fürsət düşəndə yalan danışan məmura insanların inanmaması təbiidir, Rüfət bəy. Doğrudur. Yəni, orada sabahları, məsələn, sizin kimi bir tanınmış jurnalistin təmsil olunması, indi rəmzi olaraq deyirəm, məsələn, bizim kimi cəmiyyətlə açıq olan sözün deyən insanların olmalıdır, cəmiyyətin içərisindən seçilmiş bir neçə nəfər oradan sözcü kimi çıxış etməlidir. Deməlidir ki, bu təhlükə hansı səviyyədədir? Açıq deyək, o operativ qərargahın verdiyi qərarlar, tövsiyələrə düzdür əməl edirik. Bir çoxumuz bəzən əməl etmirik, amma inanmırıq eyni zamanda. İnanmırıq, çünki orada görüntü xarakterli addımlar var. Dediyim kimi, şəhərə tutaq ki, rayon nömrəli maşınların daxil olmasını qadağan etmək. Bu nə anlama gəlir? Nəsim bəy, verilişimizin sonuna gəlib çatdıq. Sonda bunu demək istəyirəm ki, bir neçə gün bundan öncə prezidentin belə bir açıqlaması var idi ki, problemlərimizi gəlin ölkə daxilində həll edək. Bundan böyük problem yoxdur, elə deyil mi? Yəni, bugün nəinki ölkə üçün, bəşəriyyət üçün bundan böyük problem yoxdur. Bugün siz dediyiniz məsələdə, bugün yenidən hakimiyyət xalqa açılmalıdır və bu xalqla dövlət əl-ələ verib bu problemdən çıxış yolu tapılmalıdır. Yəqin siz mənlə razılaşırsınız bu məsələdə. Şübhəsiz, burada bilirsiniz ki, indi mən də dinlədim onu, amma bizim vətəndaşlarımız xarici ölkədə qalıb, oradan haray qoparırlar, onların ölkəyə gəlişi ilə bağlı deyirlər ki, gedin ölkəyə yük olmayın. Yəni, belə çağırışlar var. Əlbəttə, bu həmin o bəyanatların belə deyək, ruhu ilə səsləşməyən bir yanaşmadır. Çox doğru. Yeri gəlmişkən, dünən elə ölkə prezidenti tərəfindən idarə etmənin səmərəliliyi ilə bağlı, səmərəliliyin artırılması ilə bağlı bir sərəncam imzalandı. O sərəncam hiss edilir ki, hansısa addımlar atmaq bir arzusu, istəyi var. Amma daha çox yenə hansı yöndə, inzibati, hüquqi yöndə? Axı, belə olmamalıdır. Ölkədə ictimai yöndə ciddi addımlar atılmalıdır. Media azadlığı təmin edilməlidir. İctimai nəzarət üçün vətəndaş cəmiyyətinin imkanları artırılmalıdır. Real çox partiyalı siyasi sistemin Azərbaycan cəmiyyətinə inteqrasiyasına imkan verilməlidir. Əks halda necə idarə etməli səmərəliliyi? Bu özü də çox maraqlı bir söhbət mövzusudur. İdarə etmənin səmərəliliyi bundan keçir. Yerli idarə etmənin artırılması bundan keçir. Növbəti verilişimizdə məhz idarə etmənin səmərəliliyi barəsində sizlə söhbət edərik. Çox təəssüf ki, verilişimizin vaxtı sona çatdı. Biz təşəkkür edirik Nəsim bəyə çox maraqlı, anlamlı yanaşmalarına görə. Bəşəriyyət bugün koronavirusla savaşır. O bəşəriyyətin bir hissəsi olan Azərbaycan da ondan istisna deyil.
İnşallah tezliklə bu bəladan xilas olaq və təbii ki, ölkə problemlərini də ondan sonra zamanla həll etməyə çalışacağıq. Sağ olun, sağlıqla qalın, sağlam olun.